Gürcüstan Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları birgə əməliyyat nəticəsində sifarişli qətlin qarşısını alıblar. Hüquq mühafizə orqanları 2007-ci il təvəllüdlü bir şəxsi saxlayıblar. Daxili İşlər Nazirliyinin məlumatına görə istintaqla müəyyən olunub ki, saxlanılan şəxs xaricdə yaşayan kriminal avtoritet Elmraz Məmmədovun tapşırığı ilə Laqadexe bələdiyyəsinin Qabal kəndində yaşayan bir vətəndaşı öldürməli idi. Qətlin motivi maliyyə mübahisəsi olub. Zərər çəkmiş şəxs 200 min Amerika Birləşmiş dolları ödəməkdən imtina etdikdən sonra kriminal avtoritet onun məhv edilməsini planlaşdırıb. Polis cinayətin törədilməsinə qədər hadisəni aşkar edib və mümkün qətlin qarşısını alıb. Saxlanılan şəxsə sifarişli qətlin hazırlanması, həmçinin odlu silah və döyüş sursatının qanunsuz əldə edilməsi, saxlanılması və daşınması ittihamı irəli sürülüb. Şəxs axtarış zamanı onun üzərində Makarov tipli tapanca, daraq və güllə maddi sübut kimi götürülüb. Məlumata görə saxlanılan şəxs törətdiyi əməli etiraf edib. Onun cinayətkar fəaliyyəti, gizli istintaq tədbirləri, mobil telefonun araşdırılması və digər sübutlarla təsdiqlənibdir. İstintaq Gürcüstan Cinayət Məcəlləsinin 1809-cu və 236-cı maddələri ilə davam etdirilir. Hüquq mühafizə orqanları bu cinayətlə və Elmraz Məmmədovun kriminal fəaliyyəti ilə əlaqəsi ola biləcək digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirlərini davam etdirirlər. Daxili İşlər Nazirliyi xatırladır ki, Elmraz Məmmədov barəsində bir neçə cinayət işi üzrə istintaq aparılır. O, Interpolun qırmızı xətti ilə beynəlxalq axtarışdadır və hazırda xaricdə gizlənir. Nazirliyin bəyanatında qeyd olunur ki, təşkilatlanmış cinayətkarlığa qarşı mübarizə gündəlik rejimdə davam edir və bu istiqamətdə profilaktik və operativ tədbirlər fəal şəkildə həyata keçirilir.